Kanalımıza müraciət edən Elşən Hüseynov bildirir ki, o 2003-cü ildə atasının mənzilini girov qoyaraq Atabankdan kredit götürüb. Kredit ödəməsi başa çatdıqdan sonra müxtəlif zamanlarda yenidən kredit götürüb və artıq mənzil girov qoymayıb. 2007 və 2008-ci illərdə götürdüyü krediti isə zamanında ödəyə bilməyib. Bir ildəki kreditini ödəyə bilmədiyi üçün bank onu məhkəməyə verib və qalib gələrək atasının evini hərəcə çıxarıb. Vətəndaş iddia edir ki, o atasının mənzilini girov qoymadığı halda bu proses baş verib və hərəc barədə o məlumatlandırılmayıb. Elşən Hüseynov deyir ki, digər ildəki kredit borcunun isə 120 min manat olduğu bildirilib. Lakin vətəndaş bankdan 75 min manat kredit götürüb və böyük bir qismini ödəyib. Bununla əlaqədar illərlə məhkəmələrə müraciət edib və ən sonunda Atabank işçiləri tərəfindən ortaq məxrəcə gəlmək üçün banka dəvət edilib. Müsahibimiz bildirir ki, o bankda olduğu müddət ərzində evinə zorla girilib və boşaldılıb. Nəticədə illərdir ki, ailəsi ilə birlikdə kirayədə yaşayır. Təfərrüatlar video reportajda. 2001-ci ildən 2008-ci ilə qədər sahibkar olmuşam və onun əsasında da Atabank ASC-dən ilk olaraq 2003-cü ildə kredit götürmüşəm. Mən atamın mənzilini girov qoyaraq. 2003-cü ildə də həmin krediti bağlamışam və bank qarşısında heç bir öhdəliyim olmayıb. Ondan sonraki illərdə dəfələrlə Atabank ASC-dən, baş ofisdən kreditlər götürmüşəm və vaxtından da tez də bağlamışam. 2007-2008-ci ildə götürdüyüm kreditlərin ödəməsində dünyada baş verən iqtisadi böhranla əlaqədar kreditlərin ödənməsində gecikmələrim olub və 2009-cu ildə Atabank ASC Binəqədir Ayın Məhkəməsində müraciət edib. Amma bu Binəqədir Rayon Məhkəməsində müraciətdən və məhkəmədə baş verən proseslərdən mənim xəbərim olmayıb. Onu da qeyd edelim ki, 2007-2008-ci ildə götürdüyüm kreditlər əsasında yeni kreditlərdir, kredit xətti deyil. Atamın mənzili girov qoyulmayıb və evdə olan, qeydiyyatda olanların heç birinə razılıq məktubları da yoxdur. 2009-da Atabank ASC məhkəməyə müraciət edib və məhkəmənin də 2009 qərarına əsasən borc yönəldilib atamın mənzilinə ki, açıq ərazidən satılsın və banka olan borc bağlanılsın. 2011-2012-ci illərdə mənzil hərracə göndərilib, halbuki nə məhkəmə prosesində biz iştirak eləmişik, nə də ki, hərracdan bizim xəbərimiz olmayıb. Hansı ki, hərracda mənzil satışa çıxardılarkən, ilkin olaraq o evin sahibinə alınması üçün müraciət olunur və evin sahibi də rəsmən həmin evin alınmasından imtina edir. Bunların heç biri olmayıb və güya Binəqədir Rayon BTF-sinin, Binəqədir Rayon BTF filialının nümayəndələri də gəliblər. Deməli, baxış keçirdiblər mənzilə, halbuki heç bir baxış olmayıb və bir dənə də möhrü olmayan bir A4 formatında adi kağızın üstündə 3 nəfərin imzası var. 3 dəfə hərrac olub, ev satılmayıb və sonunda 63 min məbləğlə mənzili Atabank ASC alıb. Qanuna zid hərəkətlər, birincisi, atamın mənzilinin bankdan götürülən girovla heç bir əlaqəsindən olmamağıdır. İkincisi, bizim məhkəmə prosesindən məlumatımızın olmamağıdır. Üçüncüsü, hərracın qeyri-qanunlu keçirilməsidir və dördüncüsü də Atabank ASC hərrazda o mənzili aldıqdan 30 gün ərzində onu öz adına keçirtməlidir. Onu da 6 ay ərzində ediblər və qanunvericiliyə görə 30 gün ərzində o mənzili Atabank ASC öz adına keçirtmirsə, mənzil avtomatik olaraq köhnə sahibinin adına qaytarılır. Xəbərimiz ona 2017-ci ildə
Atabank ASC'deki əməkdaşların və məncə rəhbərlərin də, rəhbərliyin də dəyişdirilməsi ilə onlar problemli şöbənin əməkdaşlarını bizə evə göndəriblər və gəlib deyiblər ki, mənim 120 min manat Atabanka borcum var. Halbuki Atabank ASC-dən mənim götürdüyüm ümumi məbləğ 2007-2008-ci illərdə iki kredit əsasında cəmi 75 min manat təşkil edirdi. Və 2017-ci ildə bu əməkdaşlar bizə gələnə qədər mən xarici bir ölkədə işləyib ay-bayı pul göndərirdim və valideynlərim də aparıb banka həmin pulu ödəyirdilər və qəbzlərini də alırdılar. Ümumi bu kreditlər əsasında 51 min manat 2017-ci ilə qədər pul ödəmişəm. Mən məcbur bu işlə əlaqədar qayıdıb Azərbaycana gəldim və Atabankın rəhbərliyindən görüşməyə getdim. Həmin görüşdə sədr mavini ilə görüşə bildim, sədrlə dəfələrlə görüşə yazıldım, amma sədr məni qəbul eləmədi. Və sədr mavini ilə görüşdüm, dedi ki, 120 min manatdan hörmət eləyərək 1-10 min aşağı salarıq. Dedim, axı, mənim sizə o qədər borcum yoxdur. Bir, ikincisi, hətta 120 mindirsə, mənə rəsmi bir çıxarış verin ki, banka olan borcum bu qədərdir. Mən də bilim ki, rəsmi borcum bu qədərdir. Dedi, onu sənə biz verə bilmərik. Amma illərdir həmin bankdan kredit götürdüyümə görə və şöbələrdə işləyən adamlarla münasibətim yaxşı olduğuna görə həmin çıxarışı Atabank ASC-nin rəhbərliyinin xəbəri olmadan mən bankdan götürdüm. Və o çıxarışa əsasən mənim Atabank ASC-yə gecikmə borcun faizləri ilə bərabər 49 min manat borcum var idi həmin vaxtda 2017-ci ildə. Və ondan sonra biz Binəqədi rayon məhkəməsinə müraciət elədik. Deməli, 20 aprel 2017-ci ildə. Və həmin müraciət əsasında da Binəqədi rayon məhkəməsinin hakimi qərarı aldı ki, bu iş yenidən baxışa göndərilsin apellyasiya məhkəməsinə və orada yenidən araşdırılsın. Çünki bu cür proseslərdə hər iki tərəfin iştirakı olmalıdır və üzləşmə olmalıdır. Apellyasiya məhkəməsində bizim işimizə baxdılar və 2009-cu il Binəqədi rayonunun Atabank ASC-nin xeyrinə verdiyi qərar qüvvədə qaldı. Ali məhkəməyə müraciət elədi. Ali məhkəmə qərarı verdi ki, yenidən iş apellyasiyaya qaytarılsın və kökündən araşdırılsın. Apellyasiya məhkəməsi yenidə Ali məhkəmənin də belə deyək də saymadan 2009-cu il Binəqədi qətnaməsinin qərarda saxladı. Biz yenə də Ali məhkəməyə müraciət elədik və prosesdə mənim iki vəkilimin danışmasından sonra mənə söz verdilər və mən də orada dedim ki, hətta mənzil mənim olmadığına baxmayaraq, girova qoyulmadığına baxmayaraq, bunların hamısını bilab göz yumulsa belə 75 min manat pul götürmüşəm. Binəqədi rayon məhkəməsinin qərarından sonra 51 min manat pul ödəmişəm. Həmin 51 min manatı ümumi borcdan çıxın və qalıq məbləğ nədirsə mən bugün sabah ödəyim, bu söhbət bitsin. Hətta Atabankdan götürdüyüm o çıxarış əsasında o sənədi də göstərdim ki, bəs 49 min də burada yazır, onu belə ödəməyə hazıram. Məhkəmə kollegiyası sözümə məhəl qoymadan, vəkillərimin danışığına, göstərdiyi sübut və dəlillərə baxmadan, yəni bu burada göstərilən sənədlər, məktublar hamısı sübut dəlildir. Yenə də Atabank ASC-nin xeyrinə 2009-cu ildə verilmiş qərarı qüvvədə saxladı. Halbuki ən sadə variantda 2009-da verilən qərar əsasında Atabanka olan borcdan 51 mini
çıxıb qalan məbləğin qərarını verməli idilər. Amma vermədilər. Ondan sonra 2018-ci ildə olub bu. 2018-ci ildə Ali Məhkəmənin verdiyi bu qərardan sonra biz Konstitusiya Məhkəməsinə ərizə yazdıq. Konstitusiya Məhkəməsindən də məktub gəldi ki, bu işə Konstitusiya Məhkəməsində baxılmamalıdır və Ali Məhkəmədə baxılıb. 2019-cu ildə Atabank ASC-dən əməkdaşları mənə telefonuma zəng elədilər ki, bəs vuruşmaqdan yorulmadın, gəl oturaq söhbət eləyə razılaşaq, sən Atabankın borcun bağla, bu məhkəmə prosesləri də bitsin. Dedim, yaxşı, mən razıyam, amma mən sizə 120 min vermə fikrində deyirəm. Mənim rəsmi əlimdəki sənədlə əlaqəli nədirsə, onu da verərəm. Lap biraz da artıq verərəm. Dedilər, gəl. Səhərsi gün saat 10-da mən Atabankın baş ofisinə getdim. Orada baş ofisdə Atabankın əməkdaşları ilə görüşüb söhbət elədiyim vaxt Atabankın mühafizəçisi və Binəqədi rayon məhkəmə icraçıları birgə olaraq gəlib bizim mənzili içəri zorla giriblər və mənzilimizi zorla boşaltdılar. Ondan sonra mənzili satışa çıxartdılar və biz 2019-cu ildən bu tərəfə kiralarda qalırıq. Həmin müddət ərzində pandemiyanı da nəzərə alaraq Ədliyyə Naziri, Azərbaycan Respublikasının Baş Prokurorluğu, Azərbaycan Respublikasının Prezidenti, Vice-Prezidenti və Azərbaycan Respublikası Prezidentinin administrasiyasına dəfələrlə məktubla müraciət eləmişik, qəbullara getmişik, heç bir yerdə bizi qəbul eləmirlər. Məktublarımıza da gülünç bir cavablar gəlir. Prezident administrasiyasından məktub gəlir ki, sənədləri Milli Banka, Mərkəzi Banka yönəldirik araşdırma üçün. Mərkəzi Bank da standart bir məktub göndərir ki, sizin işinə əlaqədar Ali Məhkəmədə baxılmışdı və onunla əlaqədar biz artıq sizin prosesi heç bir müdaxilə eləyə bilmərik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.